Bakıda Daxişlər Nazirliyi tərəfindən İran casus şəbəkəsinə qarşı əməliyyat keçirilib və əməliyyat zamanı İnteraz telekanalı və Salam News agentliyinin əməkdaşlarının saxlanıldığı barədə məlumat verilibdir. Və biz də bu məlumatı dəqiqləşdirmək üçün İnteraz telekanalı və Salam News'un yerləşdiyi binanın, ofisin qarşısına gəlmişik. Sadəcə olaraq, dəqiq olaraq ünvanı bildirilməsi və onun aşkar edilməsində bir qədər çətinliklər var və biz dəqiq olaraq hansı qapı ilə keçid eləmək imkanını əldə eləyə bilmirik. Amma bütün hallarda biz bu həmən binadayıq, hansı əməliyyat ki keçirilib və burada saxlanılanlar olub. İnteraz kanalı 2002-ci ildə yaradılıb və 2007-ci ildə Rusiya Federal Vergi Xidmətinin rayonlararası müfəttişliyində qeydiyyata alınıbdır. Əvvəllər baş ofisi Moskvada yerləşən kanalın təşkilatçısı tanınmış jurnalist Salih Xudiyev olub. 2016-cı ildə telekanalı İranın Qum şəhərində və Suriyada dini təhsil almış Hacı Mətləb kimi tanınan Mətləb Bağırov alıb. Hazırda kanalın baş ofisi Türkiyəyə keçirilib və Türksat PK üzərindən yayımı təşkil olunur. Telekanalda İranın rəsmi şəxslərinin açıqlamaları və bu ölkənin maraqlarına xidmət edən məlumatlar çoxluq təşkil edir. Əvvəlki dövrdə telekanalda hazırda Nardaran hadisələrinə görə həbsdə olan Hacı Talib Bağırzadə və Hacı Zülfüqar Mikayılzadə və İrana yaxınlığı ilə seçilən digər dindarlar geniş şəkildə təbliğat və təşviqat həyata keçirilir. Eyni binada yerləşən və əməliyyat zamanı əməkdaşlarının saxlanıldığı deyilən Salam News agentliyi, informasiya agentliyi barədə də məlumat vermək istəyirəm. Salam News informasiya agentliyi fəaliyyətə 2010-cu il mart ayının 1-də başlayıb. İnformasiya agentliyinin təsisçisi İnteraz TV-nin sahibi Hacı Mətləb Bağırovdur. Agentliyin baş ofisi İnteraz TV-nin Bakı nümayəndəliyi ilə, yəni burada eyni ünvanda yerləşir və Salam News'un informasiya agentliyinin 2017-ci ildə fars dilli versiyası hazırlansa da sonradan bu layihə qeyri-müəyyən səbəblərdən təxirə salınıb. Hazırda Sahit Azərbaycan və Rus dillərində fəaliyyət göstərir. Salam News informasiya agentliyi əvvəlki dövrdə geniş İran yönümlü dini təbliğat aparsa da hazırda İranın rəsmi şəxslərinin, dindarlarının müxtəlif açıqlamalarını yayımlayır və dini maarifləndirmə xarakterli materiallar da verir. Hər halda əgər bu həqiqətdirsə, bu fakt realdırsa, artıq bu öz-özlüyündə əməliyyatın çox doğru ünvanda keçirilməsini özündə əks etdirmiş olur.